Diş həkimi hər kəsə daha çox pendir yeməyi tövsiyə edib. Pendir yalnız qida deyil, həm də dişləriniz üçün güclü qoruyucudur deyə Rusiyalı stomatoloq Andrey Bozic bildirib. Həkim pendirin diş çürüməsinin qarşısını aldığı və ağız sağlamlığını yaxşılaşdırdığını deyib. Stomatoloq bildirib ki, pendir tüpürcək ifrazatını stimullaşdırır, zərərli bakteriyaların böyüməsinə mani olur. Tüpürcək qida qalıqlarını yumağa kömək edir, bakteriyaların yaratdığı turşuları zərərləşdirir və tərkibində xəstəliklə mübarizə aparan maddələr var deyə Bozic açıqlayıb. Lakin bütün pendirlər ağız boşluğu üçün eyni dərəcədə faydalı deyil deyə Bozic xəbərdarlıq edib. Stomatoloq Çeddar, İsveçrə və ya Gouda kimi sərt pendirləri seçməyə məsləhət görüb, çünki bu növ pendirlər diş minasını gücləndirən kalsium və kazeinlə zəngindir.